salamlayıram. Mənim adım Nigardır və mən sizə qulaq asmaq vərdişimdən danışmaq istəyirəm. Qulaq asmaq məncə vərdişdən başqa həm də bacarıqdır. Heç kim hər şeyi bilmir, amma danışmayıb qulaq assan, çox şey öyrənməkdə şansını artırmış olarsan. Amma hamıya qulaq asmaqla son qərar sizin olmalıdır. Görülən odur ki, düşünmək üçün kifayət qədər vaxtınız olduqda, beyninizin səsi də. Vaxtınız olmadıqda isə qəlbinizin səsinə qulaq asmaq lazımdır. Nə qədər qəribə olsa da, verdiyimiz qərarlar təkcə beynimizin deyil, həm də qəlbimizin məhsulu hesab oluna bilər. Bu, ürəkdə ola bilər, qəlbdə. Əsas odur ki, özünüzə diqqətlə qulaq asın, yanılmazsınız.